Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam. Ya, bu səsi eşidirsinizsə, yəqin ki artıq tanıyırsınız məni. Mən Septem Triginta, Septem kanalındayıq və Qayışnik simulator oynayırıq. Daha doğrusu dayanan qayışnik. Dayanan qayışnik nədir? O maşınlar da saxlayırsınız, orada o maşınlar saxlayanda gəlir cərimə yazır. Bax odur. Bilmirəm ona nə deyirlər. Adı yadımdan çıxıb. Başqa nə deyirlər? Xaricdə də ona prosto post patrol. Yəqin post patrol deyirlər də, bizdə də post patrol deyirlər, hə? Nə isə mən 23 yaşımda hələ də onları ayıra bilməyən şəxs kimi nə danışıram bayaqdan. Ona görə də rəylərdə siz yazacaqsınız da təbii ki. Post patrol nədir? Yol polisi nədir? Nə isə. Gəlin başlayaq. Danny Lopez. Mənəm Danny Lopez. Nədir bu? Melting pota qoydular bizi, hə? Aha. Aha, seç. Deyir seç. Öz də mənə şey verməyib. Va, seçmə haqqı verməyib. Oh, bu mənəm. Oy, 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 bu nə FPS? Oy, oy, bu nə FPS? Oy, oy, bu nə FPS? Hopşum, bizə veriblər tapşırıq. Gedirik. Oy, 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 gözüm kör oldu. Düzəldi. Aha, qanunsuz oğraş görürəm burada. Gör nə tərə park edib. Bardurun, bardurun zadın üstünə şey edib. Nədir bu? Nə qayrım bunu mənim? Nə qayrım bunu mənim? Mən bu xiyarı nə qayrım indi? Heç nə başa düşmədim. Ha, deyəsən başa düşdüm temanı. Davay, amıq, sən bardurun üstünə çıxdığına görə sənə cərmə. Başqa, mən cərmələmək xoşuma gəldi. Başqa, başqa. Qayda pozuntusu görürəm. Axşama yemək var. Qəşək. Qəşək, qəşək, qəşək. Gəl gizə görmə. Görmə, soku keçibdim bu. İyulun 21-i, yax. Yax, sən düzgün eləməmişsən. Sən düzgün eləməmişsən parkı. Al sənə cərmə. Oh, oh. Siz bu amıxa baxın. Belə maşın park edirlər sənə prava verənin. Nədə bu, İyulun? Aaa, gəh, gəh, sənə də cərmə yapışdıraq, gəh. Aha, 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 aha. Al sənə cərmə. Kimliyinizə baxa bilərəm, xanım? Olar. Hə, buyurun, şəkilini çək. Kimliyin şəkilini çək. Kimliyin şəkilini çək. Aya, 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 nə oldu oyuncuma, aya? Oy, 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 qıza bax. Buna bax. Saxla görmə. Saxla. Yolu qanunsuz yerdə keçmisən. Hamı eləyir də, hamı pox yiyir. Sən də onların içində. Hə, vəsio, jaywalking üstündə cərimə yazana. İt qızı, it. Səsli xəbərdarlıq yoxsa cərimə? Cərimə. Yenə qız yalvarsaydı ki, xahiş edirəm, tələbəyəm, nə bilim, belə elə, elə elə, nə bilim, zırt, pırt, yetiməm falan. Yenə ağlasaydı, bəlkə də yazmazdım cərimə. Bəlkə. Davay, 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 davay. Davay, cərimə yaz buna. Xiyara bax, bahalı maşın olmaqla deyil, parkovka eləməyi öyrənməlisən adam kimi. Oh, sroku keçib maşının. Sroku keçib parkovkanın. Bu nədir? Davay. Dayan, hə, dayan. Parkovkanın sroku keçib. Hanı bu, bu şey? Davay, parkovkanın sroku keçib, yaz görüm ora. Hələ ki, hələ ki, yaxşı gedir. Ooo, parkovka eləyə bilməyən oğraş görürəm. Davay, hə, bir dənə cərmə ona, dayan, bir səhv yerə parkovka alayım. Davay. Sonra. Sonra. Ey! Aaa! İki dəfə nətər dalba dal? Oh! Bir dənə xiyar görürəm. Uy da, bunun şüşəsində zədən olub, ala. Bilsiniz nədir? Bu bir dənə xiyar, bir dənə xiyar. Çox uzağı qoyub şey, maşını saxlayıb. Buna bax. Yolun ortasında saxlayardın, dayı keçib amıq. Amıq, sroku keçib maşının şeyin, pasportunda, vay.
Al sənə cərimə. Bu nəsə çox şübhəli davranır, xanım. Xanım, siz özünüzü qəribə aparırsınız. Yarım saatdır çiçəklərə baxırsınız. Ya oğlan da bu. Oğlan, ay bilə, oğlan da, özür istəyirəm. Necə bala bundan heç bir özlərini belə qəribə aparmırlar? Aparın da, nə olar özünüzü qəribə aparın, gəlim tutum sizi. Burada normalda keçməməli ya, ama mən polisəm, mən olar. Xiyar sən əsən, belə parkovka eləyirlər, görmüsən hara baxırlar bunlar. Səhv tərəfə parkovka eləyib, xiyar Ooo, bir ədəd görürəm. Nə qədəm işlədim ə. Nə qədəm işlədim ə. Çolxam bezdirdim ə. Gedim ə, gedim qaydım ə. Ofisə gedim qaydım.